أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد. السلام عليكم ورحمة الله وبركاته. Değerli Müslümanlar, təəssüflər olsun ki, dövrümüzdə bugünə qədər o qədər bu barədə danışılıb ki, Allahın kitabı, Rasulullahın sünnəsi, İslam ümmətinin elm adamları hamısı bu barədə danışır ki, falçıya, bürclərə, qaraskoplara, cadugərə, ulduz falına, bütün bunlara baxdırmaq, inanmaq, haqqında maraqlanmaq günahdır. Bəzən haramdır, bəzən şirkdir. Yəni, sən bu həvəslə etdiyin ibadətləri batil edə bilərsən, ey Allahın qulu. Uzaq dur bundan, deyildikcə, baxırsan ki, sosial şəbəkələrdə, qazetlərdə, jurnallarda o qədər qaraskoplar barəsində məlumatlar verilir ki, və insanlar da get-gedə həvəs ilə bunlara inanır və bunları alırlar, öz bürcləri barəsində araşdırma aparırlar. Dəyərli müsəlmanlar, biz bir özümüzü təyin edək. Biz kimə iman gətirmişik? Allaha mı? Şeytana mı? Bəli, bəli, şeytana da iman edənlər var, dəyərli müsəlmanlar. Var və həm də çoxdur. Biz isə təəssüflər olsun ki, bəzən bilmədən biz də özümüzü onlara bənzədirik. İndi gör bizim Rabbimiz bizə qarşı nə qədər səbirlidir. Ki, onun qulu deyir ki, Əşhədu ən lə iləhə illallah. Mənim Allahdan başqa ilahım yoxdur, deyir. Amma sonra gedir, telefonuna yükləyir qaraskopları, ulduz falını, bürcləri telefonuna yükləyir. Niyə? Görüm, bu günüm düşürmü mənə? Oğlaq bürcündə olan bu ayda filan işləri görməsin. Qız bürcündə olan bu ayda oxatan bürcündə olanla evlənməsin. Baxın, bütün bunlar Allahın və Rəsulunun qadağan etdiyi bir işdir ki, təəssüflər olsun ki, müsəlmanlar hələ də bundan tam qurtulmamışdırlar. Çünki şeytan öz işini görür. Misal üçün, sadə bir primitiv sözlə aldadır. Deyir, bürclər haram deyil ki, bürc barəsində Quranda da var da, hətta surə var Quranda. Bəli, düz deyirsiniz. Quranda surə də var, bürclər barəsində. Buruc. Bürc, Quran-ı kərimdəki bürc nə deməkdir ki? Ümumiyyətlə, bürc nədir ki? Dəyərli müsəlmanlar, bax, aldanmayaq. Aldanmayaq. Haram sözünü eşitdinsə, bil ki, bundan sonra gələn hər nə səni aldatmaq üçündür. Bürc, ulduzların toplusuna deyilir. Yəni, bir arada olan yüzlərlə, minlərlə ulduz toplusuna bürc deyilir. O bir yerdə toplanmış ulduzlar bəzən keçiyə bənzəyir, bəziləri keçiyə bənzəyir. Yəni, uzaqdan baxanda elə bilirsən keçidir və yaxud da ki, bir oğlan uşağıdır, ox atır, ona bənzəyir. Bunu da qədimidən şeytanın təsiri altında bürclərə ad veriblər. Oxatan bürcü, oğlaq bürcü, qız bürcü və ilaxır. Bunlara ad veriblər. Bura qədərində problem yoxdur. Hə, doğrudur da, bürc var da. Quran-ı kərimdə də Allah subhanət hala bildirir. Yəni, bürcləri Allahın yaratdığına, bürclər əbəs yaranmamışdır, bürclərdə yaşayış var,
Bizim bilmədiyimiz neçə-neçə planetlər var. Orada yaşayışlar vardır. Hər yerin öz məxluqu var. Allah Subhanahu taala bunları bəzək üçün yaratmayıb ki, elə belə. Hamısının səbəbi var. Hamısının özünə məxsus məxluqları var. Allah bilir onların hansısı cənnətdir. Hansısı cəhənnəmdir. Onu Allah bilir. Yəni, bunların hamısı vardır. Hə, bəs haram olan hissəsi nədir? Hə, bax, məsələ budur. Deməli, bəziləri inanır metafizik əlaqəyə. Yəni, o bürcülərin bizim həyatımızla əlaqəsinə. Yəni, sən həmən bürcün altında dünyaya gəlsən, onu da hesablayıblar ki, filan ay düşür filan bürcə, filan ay filan bürcə. Bu da hesablanılıb. Kim hansı bürcün yer üzərində olduğu zamanda doğulsa, hə, bu olur oğlaq bürcü. Hə, bu adamların xasiyyəti belə olur. Qədəri belə yazılır. Əli çörəkli olur, xoş xasiyyətli olur, nə bilim əsəbi olur. Nə bilim, onun qiymətini bilməzlər. Bax, bu cürə bir nağıllarla bunu bəziyiblər. Hə, bu metafizik əlaqədir. Bax, bu hissəsi haramdır. Bəli, ulduz var, bürc var, onu Allah yaradıb, amma o bürcün mənim həyatımla əlaqəsi yoxdur. Qətiyyən, bunu Allah deyir, yoxdur. Bunu insanların ən düz danışanı, Allahın rəsulu deyir, yoxdur. Hələm yoxdur nədir? Biz bəzi hədisləri oxuyacaq ki, orada biz bununla ya küfr edirik, ya şirk edirik, əgər buna etiqad edəriksə. Ona görə, dəyərli insanlar, yəni, bax, bu bizi çaşdırmasın. Və bir də, burada bizi çaşdıracaq bir məqam da var ki, bəzi sözlər haqqdır. Daha doğrusu, gerçəkdir. Bəziləri gerçək olur. Hə, bax, bu bəzilərinin gerçək olması, bu, sırf Allahın yazdığı qədərdir, 100 nəfərdə, 1000 nəfərdə birində üst-üstə düşər. Birində üst-üstə düşər. Yoxsa, konkret bu düzdür sözü, düz deyil, qətiyyən, batildir. Bir də bizə lazım olan nədir? Tutaq ki, misal üçün, falsı və yaxud da ki, ekstrasens və yaxud da ki, axtaran, gedir yeri axtarır, cadu tapır. Bu iş yalan deyil. Yəni, o ki, tapır, ha, gerçəkdə tapır, həqiqətən də tapır. Amma biz onlar ilə işləyə bilərikmi? Cavabı budur, xeyir, batildir, dindən çıxırsan. Əgər sən onu evinə gətirsən ki, gəl mənim həyətimdə, bax mənə cadu ediblər. Bilirsən, niyə Allah səni dindən çıxartmış sayır bu işinə görə? Çünki Allah deyir, sən məndən istədin ki, mən sənə kömək etmədim. Sən mənə sığında, axı mən sənə surələr göndərmişəm bu barədə. Ki onları oxu, mənə sığın, yalvar, mən düzəldəcəyəm səni. Onlar gör səni düzəldir ki, o gəlir, axtarır, tapır, 10 gün, 15 gün, 20 gün. Özünü yaxşı hiss edirsən. Yenidən iş başlayır, çünki sən tora düşmüsən. Onlar səni böyük günaha saldılar. Sonra səni şirkə salacaqlar, sonra cəhənnəmə salacaqlar. Onlar səndən əl çəkməyəcək, səni cəhənnəmə salana qədər. Çünki bu işdə şeytan əli var. Şeytan sənin dostundur. Sən elə zənn edirsən, şeytan sənə kömək eləyir. Subhanallah, sən necə müsülmansan? Özünə gəl. Bəli, bu iş var, amma haramdır. Narkotikanın insan bədəninə, bir yerinə, bir zaman faydası da olur da. Ola bilər də, yəni onun bədəndə faydası da olar. Misal üçün, götürək kiriyəkin. Bədəndə müəyyən yerə faydası var. Hə, onun faydası var deyə biz onu qəbul edə bilərik? Yox. Niyə? Çünki haramdır. Ola bilər mənim bədənimdə bir yerə faydası olsun, 100 yeri sıradan çıxardacaq.
Ağlımı başımdan alacaq, qara ciyərimi sıradan çıxardacaq, qanımı zəhərləyəcək. Nədir, nədir? Bədənimdən bir rütubəti qaldırdı. Bir rütubətə görə bədənində bu qədər problem yaratdın, hələ üstəcə Allahla da düşmən oldun. Çünki Allahın haram etdiyini etdin. Hə, indi biz müsəlman olaraq onu edərikmi? Əsla etməlik. Və inanıram ki, dinləyicilərimizin də heç biri bunu etməz. Çünki deyər ki, bu haramdırsa bunu etməyəcək. Spirtli içkini içəndə, nə bilim, dizinfeksiya eləyir. O, əgər mənim bədənimi dizinfeksiya eləyib, imanımı zəhərləyəcəksə, belə bədən qurban olsun Allaha. Hələ xəstə ikən Allaha qurban olsun. Tək ki, imanıma bir şey olmasın. Deməli, biz imanımızı qorumalıyıq, həyatımızı deyil. Mənim işimi alınmır. Nə edeyim? Aha, mənə cadu ediblər. Tez gedir falsıya, baxıcıya, bir küfür etdi, sonra baxıcı onu göndərdi, axtarıb tapanın evinə, getdi ikinci küfrə etdi, tapandan sonra sevindi ki, tapdılar, mənim işim düzəldi, bu oldu onun üçüncü küfrü. Çünki Allahın görəcəyi işləri gör kimlərdə axtardı. Ona görə dəyərli insanlar, özümüzə gələk, özümüzü toparlayaq. Belə işlərdən tamamilə ulduz falı, cadügər, qaraskoplar, bürcülər, baxıcılar, tamamilə bunlardan uzaq durun. Telefonlarınızda varsa silin, küfrü telefonunuza salmayın. Qazetlərdə varsa o qazetləri evinizə gətirməyin. Uşaqlarınız oxuyar, həvəslənər, biri oxuyar, təsirlənər. Çünki bu işdə bir şey var, bu iş 4000 il, 5000 ildir gəlib bizə çatıb. Bilirsiniz nə qədər tarixi var bu qaraskopların? Allah bilir. Hardaysa 4000, 5000 ilə yaxın bunun tarixi var insanlıqda. Bir şeyin 5000 il qalması əbəs deyil. Deməli, ortada bir şey var. Həqiqət deyil, ha. Şeytanın böyük bir oyunu var. Başımız çıxmır, bilmirik. Bəs nə edək? Allahın Rəsuluna qulaq as. Dəyərli müsəlmanlar, bu qaraskoplardır, falçıdır, cadugərdir. Bunlar barəsində insanlar üç qisimdir. Onun birini edən küfr edir, üzr istəyirəm, böyük günah edir ki, onun namazı 40 gün batil olur, böyük günah edir. O kimdir? O cadugərə, falçıya inanmır, amma yanına gedir. Ya həvəssin, ya maraqçın, gedim görüm necə olur. Kimsə gedirdi, bu da qoşuldu ona, getdi, həvəssin getdi. Heç inanmır da. Amma elə belə getdi. Hə, bu adam, amma inanmır, ha. Bu adam şirkə düşməmişdi. Böyük günah sahibidir. Böyük günah sahibidir. Haram iş görmüşdü və ibadəti 40 gün batil olacaq. Yəni, onun namazı 40 gün batildir. İndi deyim ki, namazı 40 gün batildir, onda elə qılmasın da bir dəfəli. Yox. Qılmalıdır və namazı batildir. Qiyamət günü namazı tərəziyə qoyulanda 40 gün əski gələcək, əgər bir dəfə gedibsə. İki dəfə gedibsə, 80 gün əski gələcək. O deyəndə ki, Allahım, mən o günlərə namaz qılmışdım, deyəcəklər, sən falsiyaya getmişdin, maraqçın getmişdin, inanmırdın, helə-belə getdin, amma sənə xəbər verilmişdi. Çünki hədis səhihdir, İmam Müslim rəvayət eləyir, Rasulullah sallallahu aleyhi və səlləm buyurur, mən ətə ərrafən, fəsəələhu ən şeyin, ləm tuqbəlləhu sələtun ərbəinə leylətən. Kim falçıya gedər və yaxud da ki, qaraskopa, qazet aldı, belə götürək, hökmən deyil falçıya getsin, qazet aldı və yaxud da telefonuna yüklədi, onu oxudu, maraqçın, onun 40 gün ibadəti batildir, qəbul olunmayacaqdır. Amma təsdiqləmir, ha, təsdiqləmir, maraqlıdır onun üçün. Baxın, görün, mənsin nə deyir. Ha, onu oxudusa, böyük günaha düşmüşdü. Ha, indi biz özümüzü təyin edək. Biz hansını etmişik? Əgər bunu etmişiksə, bilginən ki, 40 gün namazın əskik olacaq. İndi hansı şəkildə tövbə edərsən, Allaha necə yalvararsan,
Allah səndən tövbəvi qəbul edərsə, ola bilsin namazları qaytarsın. Ümid varıq ki, əgər bu səhvi etmişiksə, Allah bağışlasın bizi və tövbə edək, bir daha maraq üçün belə getməyək. Niyə maraq üçün getmə? Çünki sən bilginən ki, maraq neçə-neçə insanları məhv etdi. Maraq üçün getdi, həvəsə düşdü, təsirindən çıxa bilmədi. Sən də ehtimal var belə olarsan. Getmə, aparma. Sürücüsən, sənə deyir ki, mənim maşınla filan kəsin evinə apar. Aparma, denən apara bilmərəm. Deməli, bu bir. İkinci növ insanlar kimdir? İkinci növ insanlar falçıya, baxıcıya, qaraskoba baxır və inanır. Və deyir ki, yox, bu düz deyir, mən neçə dəfə yoxlamışam, düzdür, düz çıxıb. Hə, bu adam şirkə düşmüşdü, müşrikdi, tövbə etməsə 40 gün deyil, bütün həyatı boyu etdiyi ibadətləri batildir. Həyatı boyu etdiyi ibadətləri batildir. Çünki Allahın Rəsulü sallallahu aleyhi və səlləm buyurur ki, hədis səhihdir, Mən ətə kəhinən fəsaddaqəhu bimə yəqul, fəqət kəfərə bimə unzilə alə Muhammedin. Kim falçıya gedib də baxıcının dediklərini təsdiqləyərsə, artıq o küfrə düşmüşdür və Məhəmmədə gələnləri inkar etmişdi. Yəni, o demişdi ki, Məhəmməd yalancıdır, sallallahu aleyhi və səlləm. Sanki belə deyir. Deməyib, ha belə. Hələ belə demişdi, yəni. Fəqət kəfərə, özdə burada fəqət. Fəqət, yəni, artıq küfürdədir o. Hə, deməli, bu hədis göstərir ki, təsdiqləyən kafir olur. Çünki, Ən-Nəml surəsi 65-ci ayədə Allah subhanət hala buyurur, Qul, lə ya'ləmu mən fissəməvəti vəl ardil qaybə illallah. De, göylərdə və yerdə qeybi Allahdan başqa heç kəs bilə bilməz. Allah deyir, bilə bilməz. Allahın rəsulu deyir, bilə bilməz. Bu adam deyir ki, niyə, mən getdim, bildi, vəssalam. Deməli, sən deyirsən, Allah da yalancıdır, ayəni inkar edirsən və Allahın rəsulunu da yalancı çıxardırsan. Buna görə də o adam dindən çıxır. İndi, dəyərli müsülmanlar, bax, bu ikinci qismi kim edibsə ki, hökmən mümkündür ki, bu ola bilər kiminsə həyatında. Baxın, mən etməmişəm demə, sən bilirsən, Rəbbim bilir. Get tövbə elə, ciddi şəkildə, tamamilə özünü yığışdır, tamamilə sil telefonundan, təmizlə onu, əsla bir dəfə də ona baxma. Çünki, bax, görürsən, təsdiqləmək nədir? İnsandır da, sənin zəif yerin var. Tutaq ki, sən övladında bir problem var və sən də düşünürsən ki, övladıma nəsə eləyiblər. Belə götürək, al, həqiqətən də laf ediblər. Bəli, laf ediblər. Sən onu Allahın düşməni ilə həll edirsən və deyirsən ki, bu düz çıxdı, mənim uşağımda da belədir, hökmən gedim görüm nə eləyərəm, sən uşağın üçün özünü cəhənnəmə atırsan, razısan buna, heç vaxt cəhənnəmi görəndə buna razı olmazsan. Ona görə də özünə gəl, övladına da yazıqlığın gəlsin, övladını da məhv etmə, onu da inandırma bunlara. Allaha sığın, yəni o cadunu elətdirən kimdir ki, şarlatan, şeytanın qardaşı, Kimdir ki o, Allahın ona gücü çatmasın? Allahın hər şeyə gücü yetir. Sən Allaha sığın, Allaha sığın. Ayətül kursunu oxu, Nəs, Fələq, İxlas surələrini oxu, Allah səni təmizləyəcək, çıxardacaq vəziyyətdən. Bu ikinci qism idi ki, bunu edənlər müşrik olur. Üçüncü qism isə, falçıya, ya cadugərə və yaxud da ki, qaraskopu alır, Sübut eləsin ki, bu boş şeydir. Hə, bax, bunun üçün gedənlər isə günah etməmişdi, bu icazəlidir. Yaxşı iş deyil, ha, icazəlidir. Niyə yaxşı iş deyil? Bunu hər kəs edə bilməz. Yəni, bir də görəsən ki, getmişdi ki, falçını pərt etməyə, özü təsirə düşdü. Özü təsirə düşdü ki, bu da olub.
ki, təcrübədən eşitmişik, bilirik. Ki, bu, inanmıram, niyyəti ilə getmişdi, qayıdanda dedi ki, o, onu necə dedi, nə bildi onu, kimi baxırsan, düşdü təsirə. Amma güclü insan gedə bilər. Necə ki, Musa əleyhissalam getdi falçılarla, cadugərlərlə üz-üzə dayandı, onları məhv etdi. Və yaxud da ki, necə ki, Allahın Rəsulu sallallahu aleyhi və səlləm də öz dönəmində İbni Səyyad adlı birisi var idi, o da şeytanla danışırdı, bəzi sözləri deyirdi. Ki, insanlar da deyirdilər, ya Rəsulullah, o yaman bir şeylər danışır ha. Ki, Allahın Rəsulu gedib onu gizli qulaq astı ki, o nə danışır, o tez ayıldı. Gördü ki, Allahın Rəsulu gəlib, tez ayıldı, demədi. O da nəsə mırıllayırdı özlüyündə ki, belə qarışıq sözlər danışırdı. Ki, o Rəsulullah da getmişdi ki, onu pərt etməyə. Və necə ki, İbni Teymiyyə, Allah ona rəhmət eləsin. İbni Teymiyyənin dönəmində də bir nəfər ortaya çıxmışdı. O, yəni ki, inanın ki, insanlar şoka düşürdülər. Deyirdi, sənin evində filan şey filan yerdədir. Sənin baban filan kəs olub. Sənin filan yerdə sənin başıba filan iş gəldi, yıxıldın, qıçın əzilmişdi. İnsanlar da baxırdılar, bu hardan bilir belə. İbni Teymiyyə gəlir onunla görüşə və cəmaatın da hamını yığır bir yerə. Deyir ki, gəlin, mən onu izhar eləyəcəyəm, onun yalanını. Və insanlar düzülür, İbni Teymiyyə onunla diskusiyaya gəlir və deyir ki, sən hər nəyi bilirsən, deyir, bəli. İbni Teymiyyə ona deyir, mən indi üzümü çevirirəm, daş götürəcəyəm yerdən. Sən mənə onu sayın deyə bilərsən, dedi ki, yoxla. Və İbni Teymiyyə üzünü çevirdi və əyildi yerdən, onun görməyən tərzdə. Beş ədəd çıngıl daş götürdü və ovucunu tutdu ona. Dedi ki, nə qədər daş var ovucunda? Dedi, beş dənə. İbni Teymiyyə açdı, saydı. Dedilər, bəli, düz deyirsən, beş dənə. Cəmahat dedi, subhanallah, İbni Teymiyyə də buna uduzdu. İbni Teymiyyə də ona dedi, hə, sən deyəsən, çox bilirsən, ha, dedi, əlbəttə ki, qəflətən İbni Teymiyyə əlini atdı yerə bir ovuz daş götürdü, qəflətən. Ona dedi, nə qədər daş var burada? O dayandı. Dedi, nə qədər daş var burada? O dedi, bilmirəm, çırptı daşları onun başına. Sonra onu tutturdu, yəni həbs elədilər, saxlatdırdı, dedi, qaçmasın. Yəni tutmaq, yəni bu cürə tutturmaq. Saxlayın bunu. Saxlayan qaçmasın, çünki o qaçmaq istəyirdi. Və insanlar dedi, bəs bu necə oldu? Birincisi belə, dedi, mən gəlib onunla görüşəndə onun gözlərindən göründü ki, bunun şeytanı var. Bunun ətrafında şeytanı var. Yəni, bu cür şeylər var. İndi bu biraz bizə qəribə gələ bilər, amma tam olaraq bizə aydın olmayan bir paranormal hadisələrdir bu. Var da paranormal hadisələr var. Yəni, bir təsirə düşmə. Şər qüvvənin təsirinə düşmə. Bu cür hallar var. Yəni, o evi axtarıb tapırlar, ha. Onlar da bu durumdadır. Yəni, onlar bir şeytanın təsirinə düşüblər. Şeytanın təsirinə düşüblər, şeytan onlara kömək eləyir. Bəzi sözləri deyir. İbni Teymiyyə də deyir, bunda şeytan var idi. Və mən dedim ki, daş götürəcəyəm, qəsdən dedim ki, qoy onun şeytanı baxsın. Çünki şeytan xəbər verir ona. Deyir ki, bunun əlində daş var. Filankəsin evində, filan yerində stol qoyub. Filankəsin evində dünənləri uşağı yıxıldı, qıça əzildi. Məlumatları o verir ona. Və mən də bilirəm ki, şeytanın da biliyi bir yerə qədərdir. Şeytan da əl-alim deyil ki, əl-alim Allahdır, hər nəyi bilən. Mən bildim ki, bilirəm ki, şeytan da bir yerə qədərdir. Mən deyəndə şeytan məni izləyir. Mən deməsəm, şeytan nə bilir ki? Mən ikincisində qəflətən əlimi dərhal yerə vurdum, bir ovuz götürdüm, şeytan kimdir ki, onu bilsin, məndə nə var? Şeytanın biləcəyi iş deyil. Və mən sizə sübut eləməyə çalışdım ki, bax, bu şarlatan şeytanla iş görür. Siz onun sözünə inanmayın. Onun kiminlə iş gördüyünə baxın. Və insanlar tövbə etdilər. Kütləvi şəkildə. Nə qədər insan tövbə etdi. Ona görə, dəyərli insanlar, bax, bəzən bu cür əlaqələr var ki, bizim tam olaraq onun elmini bilmirik. Yəni, şeytan
bəzən nadir adamları, o da ki, nadir olur, ha, toplu şəkildə olmur. Yəni, misal üçün, böyük bir bölgədə bir nəfər şeytanın övladıdır, ona kömək eləyir, ona məlumat verir. Bu evləri axtaranlar da bu cürədir. Gəlib axtarır, burada gizlədiblər, orada qoyublar, axtarırlar, tapırlar və bəziləri düz də çıxır. Bu, şeytanla iş görür. Biz isə Allaha iman etmişik. Bizə şeytan lazım deyil, dəyərli insanlar. Özümüzə gələk, tövbə edək, etmişiksə bu işlərdən uzaq duraq. Yəni, həm həvəs üçün getməyək, yəni ki, deyək ki, böyük günahdır, böyük günah da xırda şey deyil. Böyük günah, insan öldürməyə bərabər bir şeydir bu. Valideynin üzünə ağ olmağa bərabər bir şeydir. Gör, nə qədər böyük günahdır. Yəni, həvə maraq içində getməyək, illa ki, təsdiq edənlərdən heç olmayaq, əgər etmişiksə tövbə edək. Üçüncü qismə gəldikdə isə, yəni mən onu ifşa edəcəyəm, onu hər kəs etməsin. Heç kəs etməsin, heç. Yaxşı şey deyil, bizim hər birimiz zəifik, mən də sən də zəifik. Düşərik bir təsirə, məhv olub gedərik. Yəni, uzaq duraq bu işlərdən. Telefonlarımızı yığışdıraq, telefonlarımızdakı bu qaraskopları. Allah subhanahu teala bizi eşidib, faydalanan qullarından etsin. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkətuh.